olduğu kimi 2019-cu ildə Bakıda keçirilən UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sesiyasının iclasında Azərbaycanın Xan Sarayı ilə birgə Şəkinin Tarixi Mərkəzi adlı nominasiyası UNESCO-nun Ümumdünya İrs siyasına daxil edilib. Bugün Şəkidə bununla bağlı sertifikatın təqdim etmə mərasimi keçirilib. Xan Sarayı ilə birgə Şəkinin Tarixi Mərkəzinin UNESCO-nun Ümumdünya İrs siyasına daxil edilməsi asan başa gəlməyib. Bunun üçün tarixi məkanlarda 2012-ci ildən itibarən dəmir bərpa işləri aparılıb. Buradakı qədim tikililər orijinallığı saxlamaqla bərpa olunub. Xan Sarayı Şəkinin mərkəzində, Şəkinin qədim evlərində bərpa işi başlandı və məni də memar olaraq bu layihəyə dəvət elədilər və biz uzun müddət addım-addım bu yola gəldik və zəhmətimizin bəhrəsini 2019-cu ildə gördük. Bizim üçün çox qürur verici idi ki, Şəkinin mərkəzi UNESCO-da tanındı. Şəkinin qədim hissəsinin UNESCO-nun Ümumdünya İrs siyasına daxil edilməsi bu tikillərin qorunub saxlanmasını təmin etməklə yanaşı, həm də şəhərə turist axınına da töhfə verəcək. Bugün möhtəşəm bir gündür, bayramdır. Bildiyiniz kimi 2 il bundan qabaq, 2019-cu ildə artıq Şəki Xan Saray və UNESCO-nun tarixi hissəsi UNESCO siyasına daxil olundu. Biz inanırıq ki, yaxın bir zamanda biz bir neçə tədbirləri biz alacaq və burada keçirəcəyik Şəkidə. Şəki şəhərinə UNESCO-nun sertifikatı təqdim edildikdən sonra qədim şəhərin təqviminində yeni səhifə başlayır. Bugündən etibarən hər il 7 iyul tarixində Şəki şəhərinin rəsmi Şəki şəhər günü qeyd olunacaq. Şəkinin ümumdünya irs siyasına düşməsi təkcə maddi mədəni irs üzrə deyil, həm də yaradıcılıq kontekstində mühüm rol oynayacaq. Qeyd edək ki, ölkəmizdə tarixi memarlıq nümunələrinin qorunması və bərpası dövlət səviyyəsində nəzarətdə saxlanılır. Tarixi abidələrin bərpası üçün hal-hazırda da bir çox layihələr işlənməkdədir. Bu layihələrin yaxın vaxtlarda həyata keçirilməsinin hazırlıq işləri gedir. Geniş bərpa abadlıq işlərinin görülməsi nəzərdə tutulur. Xan Sarayının həyətində keçirilən təqdim olma mərasimində Şəkidə tarixi mədəni irsin qorunub saxlanmasında xidmətlərinə, keçirilən mədəni kütləvi tədbirlərdə fəal iştirakına və xalq tətbiqi sənətinin inkişafında xidmətlərinə görə bir qrup şəxs təltif edilib. Xatırladaq ki, 2019-cu ildə Bakıda keçirilən UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sesiyasının iclasında Azərbaycanın Xan Sarayı ilə birgə Şəkinin Tarixi Mərkəzi adlı nominasiyası UNESCO-nun Ümumdünya İrs siyasına daxil edilib. 18-ci əsrdə inşa edilən Xan Sarayı şəhərin şimal-şərq hissəsində qala divarları ilə əhatə olunan ərazidə yerləşir. 2 mərtəbəli bina 300 kvadrat metr sahəni əhatə edir. Saray 6 otaq, 4 dəhliz və 2 güzgülü eyvandan ibarətdir. Əli Səmədov, İbrahim Mustafayev, Ruslan Həsənov, Xəbərlər.